Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rəşad Fəxrəddin oğlu Aslanov Azərbaycanın İtaliyada fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Məmməd Bahəddin oğlu Əhmədzadə Azərbaycanın İtaliyada, eyni zamanda San Marino'da, Maltada fövqəladə və səlahiyyətli səfiri və Azərbaycanın Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı Ümumdünya Ərzaq Proqramı Kənd Təsərrüfatının İnkişafı üzrə Beynəlxalq Fondu yanında daimi nümayəndəsi vəzifələrindən geri çağrılıb. Başqa bir sərəncamla Anar Laçınoğlu İmanov Azərbaycanın Xorvatiyada fövqəladə və səlahiyyətli səfiri təyin edilib. İmanov Azərbaycanın Vietnam Sosial Respublikasında, eyni zamanda Kamboca Krallığında və Laos Xalq Demokratik Respublikasında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağrılıb. Prezidentin başqa bir sərəncamı ilə Cəfər Əbdülhüseynoğlu Hüseynzadə Azərbaycanın NATO yanında nümayəndəliyinin başçısı təyin edilib. Milli Məclisin iclasında çıxış edən deputat Fəzail Ağamalı Ermənistanın mövcud olduğu tarixi Azərbaycan torpaqları ilə bağlı çağırış edib. Deputat bildirib ki, 1920-ci ildə Fransada Versal Sülh Konferansında Azərbaycan Cumhuriyyətinin xəritəsi təsvir olunmaqla Azərbaycanın dövlət müstəqilliyi tanınıb. Bəzən ayrı-ayrı mətbuat səhifəsində rastlaşırıq ki, Azərbaycanın Ermənistana qarşı ərazi iddiası olmalı deyil. Ombudsmanda hər kəsdə birmənalı olaraq Cumhuriyyətin varisi kimi Azərbaycanın indiki Ermənistan tərəfindən zəbt olunan 28.000 kvadrat kilometrlik ərazilər bütün platformalarda gündəmə gətirilməlidir. Xahiş edirəm, bizim millət vəkillərimiz də Azərbaycanın heç bir ölkənin ərazisində gözü yoxdur deməkdən çəkinsinlər. Eyni zamanda bugün bizə əzələ nümayiş etdirən İranın ərazinin böyük hissəsi tarixi Azərbaycan ərazilərdir. Bunu nə İran rəhbərliyi, nə də Makron kimi təlxək unutmasın deyə deputat vurğuluyub. Məktəblərdə intizam şurası yaradılacaq. Bunu Elm və Təhsil Nazirliyinin Ümumi və Məktəbəqədər Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdiri Elnur Əliyev deyib. O, bildirib ki, şuranın yaradılması və tərkibində valideynlərin təmsil olunması məcburi olacaq. Bundan əlavə, məktəblərdə nizam-intizam qaydalarını pozan şagirdlərə qarşı tətbiq ediləcək inzibati tədbirlər də müəyyənləşib. Əliyevin sözlərinə görə, həmin vaxt şagirdlərin davranış səviyyələri nəzərə alınacaq. Davranış səviyyələrinə görə tətbiq ediləcək inzibati tədbirlər, müəllim baxışı, qeyri-verbal münasibət, şagirdlərlə sakit söhbət, xəbərdarlıq, uzaqlaşdırma, valideynlə əlaqə saxlamaq, dərsdən sonra şagirdin məktəbdə saxlanması, psixologa yönləndirmə, sarı xəbərdarlıq məktubu, narıncı xəbərdarlıq məktubu və qırmızı xəbərdarlıq məktubundan ibarət olacaq. Vətəndaş və İnkişaf Partiyasının həbsdə olan sədri Əli Əliyev barəsindəki qərardan verilmiş kassasiya şikayətinə baxılıb. Ali Məhkəmə 2021-ci il noyabrın 30-da qəzaya uğrayan Dövlət Sərhəd Xidmətinə məxsus Mi-17 tipli helikopterdə sağ qalan kapitan Ramin Ədilovun şikayəti ilə bağlı qərardan verilən şikayəti təmin etməyib. Xatırladaq ki, Əli Əliyev 2021-ci il noyabrın 30-da qəzaya uğrayan DSX-ya məxsus Mi-17 tipli helikopterdə sağ qalan polkovnik leytinant Emil Cəfərov və kapitan Ramin Ədilovun xüsusi ittiham qaydasında şikayəti əsasında Cinayət Məcəlləsinin 147.1-ci maddəsinə uyğun olaraq 5 ay müddətinə azadlıqdan məhrum edilib. Daha sonra Ədilovun şikayəti əsasında Yasamal rayon məhkəməsinin qərarına görə Əli Əliyevə 5 ay həbs cəzası təyin olunub. Təqsirləndirilən şəxs barəsindəki əvvəlki cəza müddəti ilə sonrakı cəza qismən toplanaraq ümumilikdə 6 ay azadlıqdan məhrum etmə cəzası seçilib. Partiya sədri sonuncu dəfə isə Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatının sabiq sədri Ramiz Göyüşovun şikayəti əsasında məhkəməyə verilib. Cinayət Məcəlləsinin 148-ci maddəsi ilə təqsirli bilinərək 6 ay azadlıqdan məhrum edilib. Onun əvvəlki cəzaları birləşdirilib yekun olaraq 1 il azadlıqdan məhrum etmə cəzası təyin olunub. Hazırda Əli Əliyev ilə bağlı başqa bir cinayət işi üzrə istintaq aparılır.
Paşinyan Twitter'da Azərbaycanın reaksiyasını gözlədiyi zaman azərbaycanlılar ona cavab verib. Bu barədə erməni mediası yazıb. Media bildirir ki, dünən Ermənistanın baş naziri Nikol Paşinyan yazdığı müraciətə Azərbaycandan rəsmi reaksiya gözləyərkən azərbaycanlılar elə Twitter'da ona yetərincə cavab yazıblar. Xatırladaq ki, oktyabrın 17-sində Nikol Paşinyan Twitter mikroblogunda yazmışdı. Stat. Ermənistan hökumətinin Şərqi Azərbaycanla Naxçıvan arasında əlaqəni təmin etmək üçün Ermənistan-Azərbaycan sərhədində 3 buraxılış məntəqəsinin açılması ilə bağlı qərar layihəsi artıq bir neçə aydır ki, rəsmən dövriyyəyə buraxılıb. Ermənistan hökuməti Azərbaycandan müsbət reaksiya gözləyir. Statın sonu. Bu platformada Paşinyana ən aktiv şəkildə azərbaycanlı və türk istifadəçilər cavab verib. Onların yazdıqlarından bir neçəsi erməni mediasında dərc olunub. Rusiyanın Krasnodar vilayətinin Yeysk şəhərində təyyarənin yaşayış binasına çırpılması nəticəsində 13 nəfər həyatını itirib. Bu barədə Rusiya Səhiyyə Nazirliyi məlumat yayıb. Qəza nəticəsində 13 nəfər, o cümlədən 3 uşaq həlak olub, 19 nəfər yaralanıb. Hazırda binada dağıntıların aradan qaldırılması işləri davam edir. Hadisədən sonra 68 nəfər xilas edilib, 360 nəfər isə təxliyə olunub. Xatırladaq ki, oktyabrın 17-sində Su-34 hərbi qırıcı təyyarəsi Yeysk şəhərinin Kommunist küçəsində yaşayış binasının həyətinə düşüb və yanıb. Sonra yanğın 9 mərtəbəli binaya keçib. Yanğın binanın 17 mənzilini bürüyüb. Təyyarənin heyəti katapult edib. Oktyabrın 10-undan bəri Rusiya Ukraynadakı hədəflərə uzaq məsafədən zərbələr endirir. Bunu Böyük Britaniya Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsasən açıqlayıb. Qeyd olunub ki, hücumlar qanadlı raketlər və İran istehsalı Şahid pualar vasitəsilə həyata keçirilir. Çox güman ki, məqsəd Ukraynanın enerji şəbəkəsinə zərbə vurmaqdır deyə məlumatda qeyd olunur. Həmçinin məlumatda vurğulanıb ki, Rusiya Ukraynanın hərbi və mülki infrastrukturuna zərbələr endirməklə avqust ayından bəri davam edən uğursuzluğunu kompensasiya etməyə çalışır. Ermənistan ordusuna aid yük maşınlarının işlənmiş avtomobil şinlərini daşıdığına aid görüntülər yayılıb. Sosial şəbəkələrdə yayılan görüntülərin Ermənistanın Lori vilayətinin Qugark kəndində qeydə alındığı bildirilir. Qeyd edək ki, səngərlər və blindajların müdafiəsi üçün aktiv istifadə olunur. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.